dəqiq və etibarlı xəbər qaynağınız. ASTV xəbərin saat 14-də olan buraxılışını mən Lalə Məmmədovanın təqdimatında izləyirsiniz. Hər vaxtınız xeyir. Buraxılışımızın xülasəsinə nəzər yetirək, daha sonra ətraflı davam edirik. Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 8-ci toplantısı başladı. Prezident İlham Əliyev tədbirdə çıxış etdi. Prezident İlham Əliyev Avropa İttifaqının energetika məsələləri üzrə komissarı xanım Kadri Simpsonun başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Stimul verən bir şey məni tanıyan, dəstəkləyən insanların real münasibətlərdir. Ünvanlanan suala ASTV xəbərdə gənclərin yanaşması necədir? Prezident İlham Əliyevin sosial siyasətinin prioritetlərindən biri 2-ci Qarabağ müharibəsi iştirakçılarının sosial rifahıdır. Strateji müdafiəmiz tunellərin genişləndirilməsi ilə daha da möhkəmləndirilir. Toğanalı Kəlbəcər istisu avtomobil yolunda tikinti prosesini əməkdaşımız canlı çatdıracaq. Telefon danışıqlarından sonra canlı görüş. Fransa Prezidenti Emmanuel Macron Rusiyalı həmkarı Vladimir Putinlə görüşmək üçün Moskvaya səfərə hazırlaşır. Bugün Bakıda Gülüstan Sarayında Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 8-ci toplantısı başlayıb. Prezident İlham Əliyev tədbirdə çıxış edib. Bununla bağlı hazırlanan geniş video materiala ASTV Xəbərin növbəti buraxılışlarında baxa bilərsiniz. Bugün Prezident İlham Əliyev Avropa İttifaqının energetika məsələləri üzrə komissarı xanım Kadri Simpsonun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Bununla bağlı hazırlanan geniş materiala ASTV Xəbərin növbəti buraxılışlarında baxa bilərsiniz. Ölkəmizdə sağlamlıq imkanları məhdud şəxslər hər zaman dövlətin, eləcə də cəmiyyətin diqqət mərkəzində olub. Onların reabilitasiyası, məşğulluğunun təmin olunması üçün konkret addımlar atılıb. Bu məsələ Prezident İlham Əliyevin iştirakı ilə keçirilən Gənclər Forumunda da qaldırıldı. Əməkdaşımız Nuray Mustafa gənclərimizlə birlikdə mövzunu araşdırıb izləyək. Azərbaycan cəmiyyəti indi belə bir söz deməli leksikonda var, inklüziv olmalıdır bu. Söz yeni olsa da məna çox yaxşıdır və əslində belə həmişə olub. Çünki xalqımızın xəsiyyətində bu var. Həmişə kömək ehtiyacı olana kömək göstərmək xalqımızın çox gözəl keyfiyyətidir. Və dövlət əlbəttə ki, öz üzərinə düşən vəzifəni icra etməlidir və bütün əlilliyi olan şəxslərə diqqət göstərməlidir və göstərəcək. Və tapşırıqlar verilib və bu istiqamətdə əlavə addımlar atılacaqdır. Bu məsələ ilə bağlı sualı dövlət başçısına Cəmilə Məmmədli ünvanlamışdı. Cəmilənin əsas təəssüratı ondan ibarətdir ki, dövlət fiziki məhdudiyyəti olan insanları diqqət mərkəzində saxlayır. Onlar fəal həyata cəlb edilir və intellektual potensiallarından istifadə etmələri üçün heç bir maniyyə yoxdur. Bir çox bu formada fəaliyyət göstərən dövlət müəssisəsindən faydalanmışam. İstər sağlamlıq imkanları məhdud gənclərin peşə təhsil mərkəzi, istər hazırda təhsil aldım Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi. Məni hazırda daha aktiv edən, daha belə stimul verən bir şey məni tanıyan, dəstəkləyən insanların real münasibətlərdir. Mənim şəxsiyyətim, etdiklərim əsasında verdikləri münasibətlərdir. Və bunu əsas götürdükdə, yəni insan sizə yaxın olanlar münasibətlərinə əsas götürdükdə hər şey daha da asanlaşır. Prezident İlham Əliyevin sosial siyasətinin prioritetlərindən biri 2-ci Qarabağ müharibəsi iştirakçılarının sosial rifahıdır. Onların mənzil məişət şəraitinin yaxşılaşdırılması, xüsusilə həmin məkanların açılışında dövlət başçısının şəxsən iştirakı bu kateqoriyadan olan şəxslərə verilən ali səviyyədə qiymətdir. Bu tədbirlərin əhatə dairəsi ildən ilə genişləndirilir. Bu ildə istisna deyil. Bugünə qədər 10 mindən çox şəhid ailəsi və müharibə əlili evlərlə, mənzillərlə təmin edilib. Yalnız ötən il 1-ci və 2-ci Qarabağ müharibələri əlili və şəhid ailələrinə 1600 mənzil verilib. Bunlardan 850-si 1-ci, 750-si 2-ci Qarabağ müharibələri iştirakçılarına təqdim olunub. Bu il minimum 1600 bu kateqoriyadan olan insanlara dövlət tərəfindən mənzillər veriləcək və bildiyiniz kimi bu mənzillər də çox keyfiyyətlidir mən. Demək olar ki, əksər açılışlarda özüm iştirak eləmişim. Bizə bütün diqqət və qayğı göstərilir. Mən özüm 2-ci qrup 50 olaraq bu gözəl kompleksdə yaşayış mənzili ilə prezident tərəfindən tərtif olunmuşam. Müalicələrimiz davam edir.
Vətən müharibəsində yaralanan şəxslərin sağlamlıqlarına tez bir vaxtda qayıtmaqları üçün onlar reabilitasiya xidmətlərindən təmin ediliblər. Səhhətlərindən asılı olaraq ildə 2 və yaxud da 4 dəfə qeydiyyatdan keçib istədikləri reabilitasiya xidmətlərindən yararlana bilərlər. Ali Baş Komandan tərəfindən sağ olsun avtomobillə təmin olunmuşam. O gündən bugünə qədər olan da müalicələrim hal-hazırda davam edir. Yaşat fondunun dəstəyi ilə müalicə almışam. Buzovna Rehabilitasiya Mərkəzində müalicə almışam. Hal-hazırda da Şahan Pansionatında müalicə davam edir. Mənə verilən son məlumata görə haradasa 200-ə qədər protezə ehtiyacı olan vətən müharibəsi iştirakçısı var ki, onların haradasa 95% artıq protezlərlə təmin edilib. Və bu protezlər son texnologiyalı protezlərdir və normal həyata qayıtmaq üçün bütün imkanlar var. Yüksək texnologiyalı protezlə 4-cü nəsil Otobok firmasının protezi ilə təmin olunmuşam və aktiv həyata qayıtmağımda çox mühüm rol oynayıb. Hal-hazırda işlə də təmin olunmuşam məşğulluq marafon çərçivəsində. Dövlətin imkanları genişləndikcə həssas kateqoriyadan olan şəxslərə yaradılan imkanlar da artır. Bu, hər şeydən əvvəl fiziki imkanları məhdud insanların özünə inamın təntənəsidir. Nuray Mustafa, Qəhrəman Məmmədov, ASTV Xəbər. Kəlbəcər rayonu gözəl olduğu qədər çətin relyefə, əsasən dağlıq ərazilərə malikdir və burada qış çox sərt keçir. Bu fəsildə çovğun və külək nəticəsində yollar qarla örtülsə də, hərəkətin təhlükəsizliyinin təmini istiqamətində tədbirlər həyata keçirilir və rayona gələn bütün yollar nəzarət altında saxlanılır. Ömər aşırımından keçən Respublika əhəmiyyətli Gəncə-Kəlbəcər istisu və Kəlbəcər-Laçın avtomobil yollarında həmçinin yerli əhəmiyyətli digər yollarda hərəkətin təhlükəsizliyi və fasiləsizliyini təmin etmək üçün yolların qardan və buzdan təmizlənməsi istiqamətində işlər aparılır. Gərəkgahımızın fəaliyyəti, təminat yollarının açıq saxlanılması, onların təminatla təmin olunması, avadanlıqlarla, istər ərzaqla təmin olunmasını yerinə yetirilir. Bu yolların mütəmadi olaraq açıq saxlanır, qardan kürünür, təmizlənir. Hava şəraitindən asılı olmayaraq nə lazımsa hamısı vaxt-vaxtında yerinə yetirilir, çatdırılır. Yüzlərlə kilometr uzunluğa malik yolların qardan və buzdan təmizləmək məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Kəlbəcər rayonunda qərargah və 21 istiqamətdə sərt iqlimə uyğun lazımi avadanlıqla təchiz edilən yanacaq sürtkü, duz, qum ehtiyatları ilə təmin olunan dayaq məntəqələri yaradılıb. Kəlbəcər yol idarəsinə köməkliyi üçün yollarımızın qardan təmizlənməsinə, qorunub saxlanılmasına əlimizdən gələni çalışırıq. Əsirgəməyək var gücümüzlə bacardığımızı eləyirik. 2020-ci 25 noyabrdan etibarən burada operativ qərargahımız yaradılır. Yəni bu qərargahda xidmət eləyirik. Yolda heç bir problem yaranmasına imkan vermirik. Maşın, mexanizm və texnikanın fasiləsiz xidmətini, işçilərin istirahətini təşkil etmək üçün xüsusi xidmət sahələri və yaşayış düşərgələri də yaradılıb. Texnikalarımız işləyir, operatorlarımız işləyir. Özümüz 3 aydır buradayıq. Canla başla çalışırıq. Rəhbərin göstərişinə çalışdığımız qədər canımızla başımızla əməl eləyirik. Qarın kürənməsi, yolların qar uçqunundan təmizlənməsini aparmaq üçün əraziyə 100-ə yaxın maşın, mexanizm və texnika təhkim olunub. Xidməti qrup yaradılıb. Xidməti sahələr və yaşayış düşərgələrində olan işıq generatorlarının fasiləsiz çalışması üçün ərazilərə yanacaq daşıyan maşınlar təhkim edilib. Bugün günə bizim burada işləməyimizin ən birinci səbəbi olur ki, Allah şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində bu torpaqlarımızı aldıq. Bugün günə mən şəxsən fəxr edirəm ki, özümlə qürur duyuram ki, onların sayəsində bu torpaqlara biz əl bastıq. Kəlbəcər rayonu ərazisində yerləşən və rayona gələn bütün yollar fasiləsiz nəzarət altında saxlanılır. Lazım olduqca yolların qardan təmizlənməsi istiqamətində müvafiq tədbirlər görülməklə avtonəqliyyat vasitələrinin normal, təhlükəsiz və fasiləsiz hərəkəti təmin olunur. Vəfa Ağabalayeva, ASTV Xəbər. Bu arada Qarabağın iqtisadi inkişafı və yol infrastrukturunun yaradılmasında mühüm əhəmiyyət kəsb edən Toğanalı Kəlbəcər İstisu avtomobil yolunun inşası sürətlə davam edir. Ötən buraxılışımızda yolun üzərindəki Murovdağ tunelinin Göygöl istiqamətində tikintisi barədə xəbər vermişdik. Hazırda isə əməkdaşımız Xaliq Qurbanlı tunelin Kəlbəcər istiqamətindən məlumatları bizə çatdıracaq. Hər vaxtınız xeyir Xaliq. Bu istiqamətdə tikinti işlərinə yerdədir. Eşidək sizi. Salam və hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi biz hazırda
Kəlbəcərimize çekilen Toğanalı Kəlbəcər isti su avtomobil yolunun Murovdağ tünelinin bir hissəsindəyik ki, bu tünel hazırda Kəlbəcər rayonu istiqamətində qazıntı və betonlama işleri həyata keçirilməkdədir, qeyd etdiyiniz kimi. Hazırda tünelin Kəlbəcər istiqamətindən Murovdağa giriş hissəsinin çıxışı 170 metr dərinliyində, uzunluğunda. Bura isə giriş hissəsidir. Kəlbəcərdən gələn nəqliyyat vasitələri məhz bu tüneldən istifadə edərək Toğanalı və Gəncə istiqamətinə gedə biləcəklər və burada da hazırda 40 metr məsafədə tünelin qazılması prosesi həyata keçirilib. Xatırladım ki, işlər Podratçı şirkət tərəfindən sutka ərzində aparılır. Yəni 24 saat məhz bu ərazidə layihə iri bir layihə olduğu üçün 24 saat ərzində burada işlər həyata keçirilməkdədir. Murovdağ tüneli Azərbaycanın tarixində, ümumiyyətcə yol infrastrukturunda ilk layihələrdən biri tutur ki, bu layihə, yenə də vurğulayaq ki, doğma Kəlbəcərimizin, eləcə də isti suyumuza, Gəncə istiqamətindən, Göcə istiqamətindən gələn vətəndaşlarımızın rahat və təhlükəsiz bu tüneldən istifadə etməklə məhz Kəlbəcərimizə gedib gəlmək imkanı qazanacaqlar. Xatırladım ki, bu tünel istifadəyə verilməsi həm də 3260 metr hal-hazırda biz aşıb gəldiyimiz Ömər aşırımını vətəndaşlarımız daha aşmayacaqlar. Çünki bu yol bunların rahatlığına xidmət edəcək. Xatırladım ki, tünelin ümumi uzunluğu 11,8 kilometrdir və layihənin təxminən Podratçı şirkətin öhdəliyinə görə 4 ilə tam yekunlaşdırılaraq istifadəyə verilməsi nəzərdə tutulur. Bizdən hələ ki, bu qədər. Lalə, buyurun, söz yenidən sizlədir. Təşəkkür edirik Xaliq. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Xaliq Qurbanlı Kəlbəcərdə Murovdağ tunelinin tikintisi ilə bağlı ən son məlumatları bizə çatdırdı. ATV xəbərə baxırsınız. Milli Məclisin sədri Sahibə Qafarovanın başçılıq etdiyi nümayəndə heyətinin Baltikyanı ölkələrə səfəri davam edir. Nümayəndə heyəti Litva parlamentinin sədri Viktoriya Çmilitin Yelsin ilə görüşüb. Ölkəsinin hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini diqqətə çatdıran Viktoriya Yelsin regionda sülh və təhlükəsizliyin təmin olunmasının vacibliyini bildirib. O, Azərbaycanın Avropa İttifaqı üçün mühüm tərəfdaş olduğunu qeyd edərək Şərq tərəfdaşlığı sammitinin əhəmiyyəti, Azərbaycanın bu beynəlxalq tədbirdə iştirak lakini xüsusi vurğulayıb. Milli Məclisin sədri Sahibə Qafarova iki tərəfli münasibətlərin inkişafında yüksək səviyyəli səfərlərin, görüşlərin müstəsna rolunu qeyd edib. Spiker Litvanın Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə verdiyi dəstəyini yüksək qiymətləndirib, 44 günlük vətən müharibəsində qazanılan tarixi qələbə və regiondakı yeni reallıqlar haqqında məlumat verib. Ukraynanın İrpen şəhərində Azərbaycan prezidentinin sərəncamı ilə orden və medallara layiq görülən bir qrup ziyalının təltif etmə mərasimi keçirilib. Şəhər administrasiyası rəsmiləri, ziyalılar, diplomatlar və diaspor fəalları akademik Zərifə Əliyevanın abidəsini ziyarət edib, görkəmli oftalmoloqun adını daşıyan məktəb və muzeyi gəziblər. Azərbaycanın Ukraynadakı səfiri Elmira Axundova məktəbin bir qrup müəlliminin ölkə başımız tərəfindən təhsil sahəsindəki töhfələrinə görə mükafatlandırılmasını əlaqələrimizə ali diqqət kimi qiymətləndirib. Qeyd edək ki, akademik Zərifə Əliyev adına İrpen Şəhər Məktəbinin direktoru Valentina Antonenko dostluq ordeninə, müəllimlər Alla Çumaq və Yulia Krılaç isə tərəqqi medallarına layiq görülüblər. Təltif etmə mərasimindən sonra bədii gecə keçirilib. Azərbaycan prezidentinin ziyalılarımızın əməyinə qiymət verməsi şəhərimizin elmi-ictimai həyatında əlamətdar hadisədir. Bu, sadəcə məktəb direktoru və müəllimlərə verilən mükafat deyil. Xalqlarımızın qədim dostluq ənənələri var. Bu, əlaqələri möhkəmləndirmək, gələcək nəsillərə ötürmək intellektual potensiala da dəstəkləməlidir. Demək, bu qiymət rəmzi olaraq həm də elm, bilik və perspektiv üçün çalışan bütün ziyalılara verilib. İrpinin ən böyük məktəblərindən biri Azərbaycanın görkəmli alimi Zərifə Əliyevanın adını daşıyır. Bu tarix ənənəni qorumaq bizim üçün qiymətli və vacibdir.
Paytaxtda yaşayış eləcə də digər təyinatlı binaların həyətlərinə giriş çıxışların və keçidlərin vətəndaşlar tərəfindən süni maniyələrlə bağlanması hallarına rast gəlinir. Bu zaman binaların yaxınlığında müxtəlif ölçülü dirəklər bastırılır, daş, beton parçaları və başqa vasitələrlə yolların hərəkət hissələri tutulur. Həmçinin yaşayış binalarının yanğın keçidlərində yollar tam və ya qismən bağlanır, o cümlədən şlaqbaumlar quraşdırılır. Nəticədə baş verə biləcək fövqəladə hadisələr, eləcə də yanğınlar zamanı yanğın söndürən və digər xüsusi təyinatlı texnikanın taktiki və texniki imkanları məhdudlaşır. Sadalanan süni maniyələrin aradan qaldırılması istiqamətində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən müvafiq tədbirlər həyata keçirilir. Nərimanov, Nizami və Xətai rayonları ərazilərində metal dirəklərin bastırılması və ya beton piltələrin düzülməsi ilə yol və keçidlərin hərəkət hissəsi, eyni zamanda yanğın su mənbələrinə gedən yolların tutulmasına və daraldılması aşkarlanmışdır. Aparılmış qanunmüvafiq tədbirlər nəticəsində operativ nəqliyyat vasitələrinin hərəkətini məhdudlaşdıran sözü gedən müayinələr adiyyəti müəssisələr tərəfindən demontaj olunaraq ləğv edilmişdir. Və artıq ənənəvi olan koronavirus mövzusuna keçid alaq. COVID-19-un omikron variantının yayılması ilə əlaqədar dünyada epidemioloji vəziyyət ağırlaşmaqdadır. Almaniyada pandemiya dövrünün ən yüksək sutqalıq yoluxma sayı qeydə alınıb. Son 24 saatda 248.838 nəfərə koronavirus diaqnozu qoyulub. 170 pasiyent xəstəlikdən dünyasını dəyişib. Latin Amerikasında da vəziyyət ürək açan deyil. Braziliyada avqustdan bu yana ilk dəfə COVID-19-dan sutqalıq tələfat göstəricisi 1000-i ötür. Çilidə isə pandemiya başlayandan ilk dəfədir ki, günlük yoluxmalar 30 mini keçib. Səhiyyə Nazirliyinin məlumatına görə son 7 gündə yoluxmalar ötən həftə ilə müqayisədə 73% artıb. Epidemioloji vəziyyətin ağırlaşması ilə əlaqədar ölkənin 17 kommunasında məhdudiyyətlər sərtləşdirilib. Sinoptiklər xəbərdarlıq edir. Bugün axşamdan başlayaraq ölkə ərazisində hava şəraiti dəyişəcək. Bakıda güclü külək əsəcək, rayonlara qar yağacaq. Fevralın 4-ü axşam qərb rayonlarından başlayaraq ölkə ərazisində hava şəraiti dəyişəcək. Havanın temperaturu təngüllərlə müqayisədə 5-10 dərəcə aşağı inəcək. Fevralın 5-də paytaxtda arabir yağıntılı hava şəraiti müşahidə olunacaq. Şimal qərb küləyinin maksimal sürəti 15-20, səhər və gündüz saatlarında bəzi yerlərdə arabir 23-28 metr saniyədək çıxacaq. Bölgədə də qeyd etdiyimiz kimi fevralın 4-ü axşam qərb rayonlarından başlayaraq 6-sı səhər edək yağıntılı hava şəraiti müşahidə olunacaq. Sulu qar, qar yağacaq. Yağıntıların əsasən Böyük Qafqazın Quba-Qusar bölgəsində, Şərqi Zəngəzur, Qarabağ və Daşkəsən-Gədəbəy zonasında intensivləşəcəyi ehtimal olunur. ATV Xəbərin növbəti buraxılışı saat 16-da olacaq. Hazırda isə həmkarım Cəsarət Qəmbərlinin təqdimatında obyektiv verilişini izləyəcəksiniz. Nəzərdən qaçırmayın. Görüşürüz.